Layihədə reproduktiv hüquqların həyata keçirilməsi üçün hüquqa əsas verən mexanizmlər də nəzərdə tutulmuşdur. Bunlar layihənin 6-cı maddəsindən başlayaraq 17-ci maddəsinə kimi olan, deməli, ayrı-ayrılıqda təsbit edən hüquqlardır. Azad reproduktiv seçim hüququdur, reproduktiv toxunulmazlıq hüququ, analığın mühafizəsi və analıq hüququ, sonsuzluğun müalicəsi hüququdur, köməkçi reproduktiv texnologiyalardan istifadə hüququdur, ekstrakorporal mayalanma və embriyonun köçürülməsi hüququdur, reproduktiv hüceyrələrin saxlanılması hüququdur, kontrasepsiyadan istifadə hüququdur, tibbi sterilizasiya və nəhayət hamiləliyin sönü pozulması hüquqlarıdır ki, bunların da hər biri ayrı-ayrılıqda bu qanun layihəsində öz əksini tapıb.